Salamlıyorum hər birinizi dəyərli izləyicilər. Sizə Nərimanov rayonunda Heydərliyev adına mərkəzin yaxınlığında yeni tikili binada 3 otaqlı mənzil təqdim etmək istəyirik. Mənzil tam təmirlidir. Bu rayonda mənzil almaq istəyənlər bu videonu diqqətlə izləsin. Və 150 kvadrat metrlik 3 otaqlı super təmirli bir mənzil. Hal-hazırda mənzilin koridorundayıq. Koridorun döşəməsi istipolla təmin olunub. Koridorda geniş bir geyim otağı var. Və beləliklə başlayaq, yaxından tanış olaq qonaq otağı ilə. Bura mənzilin qonaq otağıdır. Təqribən 35 kvadrat metr qonaq otağının sahəsi olar. Bir nüansı qeyd edim, mənzil ümumilikdə gördüyünüz bütün mebel və texnika ilə birlikdə satılır. Qonaq otağından isə eyvana çıxış var. Bura eyvandır, eyvanda qəşəng bir şkaf yığılıb, kombi şkafı və əlavə əşyaları yığmaq üçün. Eyvandan mənzərəsi gördüyünüz çox möhtəşəm. Heydər Əliyev adına mərkəzə baxır. Və eyni zamanda eyvandan mətbəxə keçid var. Və nəhayət, bura isə mənzilin mətbəxi. Mətbəximiz də çox genişdir. Təqribən 20-25 kvadrat metr sahəsi olar. Və indi isə əlavə 2 yataq otağı ilə tanış olaq.